Holland ixtiraçı və sənayeçi Anton Fokker 1890-cı ildə doğulub. İlk 4 mühərrikli sərnişin təyyarəsinin ixtiraçısı olan Fokker 1920-ci ildə Amerika Birləşmiş Ştatlarına köçdükdən sonra öz aviya şirkətini yaradıb. Fokkerin ixtira etdiyi və şirkətində istehsal olunan təyyarə ilə sakit okean üzərindən ilk uçuş həyata keçirilib. 20-ci illərin sonunda Fokker təyyarələri Amerika Birləşmiş Ştatları təyyarə parkının 40%-ə qədərini təşkil edib.